Salam əziz intensiv şagirdləri, bugünkü video dərsimizdə sizin səhifə 24-dəki rasional ədədlər üzərində əməllər mövzusundan çalışma 1-in həllini bundan əvvəlki video dərsimizdə izah etmişdim. İndi nömrə 2-ni izah edəcəm. Uşaqların nömrə 1, 2, 3, 4, 5-i istəmişsiniz məndən. Şərhlərdə görmüşdüm. İndi 2-ni izah edirəm. Uşaqlar, nə edirik? Burada müxtəlif işarəlidir deyə böyükdən kiçik çıxıb böyüğün işarəsini yazıq. Həmişə müxtəlif işarəli olanda biri müsbət, biri mənfidirsə, müxtəlif işarələri toplayarkən böyükdən kiçik çıxıb böyüğün işarəsini yazılır. Uşaqlar, burada qeyd edin, yəni bu qaydaları mən bu mövzunun izahını çalışmalar üzərində vermişdim. Böyük də baxıram, bu 23 tamdır, bu 6 tamdır. Yəni 23 tamdan 6 tam. Bu kiçikdə axı bu böyükdür. Bundan bunu çıxıb böyüğün işarəsini yazacaq. Böyüğün işarəsi müsbətdir deyə daha bura heç nə yazmıram. Elə burada qıraqdaca 23 tamını onu da 3-dən çıxıram. Baxın, tam tamın altına düşməlidir. Virgül belə olmalıdır. Burada da olacaq 965. Baxın, əsas mənə lazım olan tamın tamın altında olması idi. Ondan sonrakılar da baxın, hər biri alt-alta düşməlidir. Çatmayanları 0 qoyub yazıram. 0 qoyub yazıram. Demək, biz də bunun cavabı edəcək. Uşaqlar, 17 tam 335 3 12-dən 9 çıxanda 3 17 17 tam 15 müsbət 17 tam 335. Yəni keçəm uşaqlar bunun izahını. 60 tam 19-dan yenə baxın, biri müsbətdir, biri mənfidir. Biri müsbət, biri mənfi olanda böyükdən kiçik çıxıb böyüğün işarəsini yazırsınız. Burada da böyük 88 tam 189-dur. Çıxıram 60 tam 19-u. Buraya yazıram 0-ı. Çatışmayan yerə 0 yazıram. Burada elə 9, 18-dən 9 çıxanda qalır 9. Virgül, virgül, virgül. Buradan bir dənə vermişdi axı, bunu 18 eləyib. 18-dən 9 çıxmışdım. Onda burada qaldı 7. 7-dən 0 çıxanda 7. Burada qaldı 27. Burada da uşaqlar böyük 88 tam olduğundan mənfi olacaq. Böyüğün işarəsi mənfi olacaq. 27 tam 199 almış olacaq. Uşaqlar, keçirəm digər misalımıza. Yenə böyükdən kiçik çıxıb böyüğün işarəsini yazıram. Burada böyüm nədir? 99 tamla. Bu da elə 9 tamdır. 904-də çıxıram. 9-dan 9 tamla bunu çıxmağımız üçün bura nəyini yazıram? Sıfırla yazıram ki, tamı tamamlayım. 0-dan 4 çıxanda qalır 6. Burada qalır 9. 9-dan 0 çıxanda 9. Burada qalır 9. 9-dan 9 çıxanda 0. Burada qalmışdı. Bundan bir dənə vermişdi ya, burada qalmış 8. Burada da 8-dən 9 çıxamayanda 18-dən 9 çıxıram. Qalır 9. Burada qaldı 8. 89 tam. 89 tam 1000-də 89-dan 1000-də 96 eləmiş oldu. Müsbət o da. Niyə görə uşaqlar müsbət? Çünki böyüğün işarəsi müsbətdir. Yəni uşaqlar, keçirəm vurmanı ayrı eləməyə B bəndinə. 62 tam 6 tam 12 vur, mənfi 1 tam 33. Uşaqlar, baxın. Müxtəlif işarəli ədədləri bir-birinə vurarkən burada böyük kiçik yoxdur. Burada nə edirsiniz? Adi alt-alta vurmadı. Baxın, burada 1 tamdır. 1 tam vururam 6 tam onda 2-yə. 1 tam 1 tam tamın vergülü burdadır. 1 tam 133 vururam 6 tam onda 2. 6-6 vurmaqda vergülə fikir vermirsiniz. Vergül biri buradadır, biri buradadır. Mənə fərq yoxdur. Alt-alta düşməyinə fərq yoxdur. Toplama ilə çıxmada mütləq vergül uşaqla alt-alta düşməlidir. Amma vurma ilə bölmədə bunun fərqi yoxdur. Çünki sonradan sayıb yerinə yetirəcək. Adi vururam. 133-ü 62-yə vurarmış kimi vururam. 2-3-ə vuranda 6, 6, 2. 6-3-ə vuranda 18, 1 yatdı. 18, 1 yatdı. 19, 1 yatdı. 6, 1 yatdı. 7, 6, 14, 1 yatdı. 11, 12, 1 yatdı. 8. Burada da uşaqlara baxıram. Vergüldən sonra neçə ədəd var? Burada 1 tam 33-dür. Vergüldən sonra 2 dənə, burada isə 1 dənə ədəd var. Demək, vergüldən sonra 3 dənə ədədim var. Vergüldən sonra 3 dənə ədəd saymağa çalışıram. Vergüldən sonra 2 dənə ədədim var. Vergüldən sonra 1 dənə ədədim var. Demək, vergüldən sonra 3 dənə ədəd sayıram. 1, 2, 3. Vergüldən sonra 3 ədəd olmalı. 8 tam 1000-də 246. Aha. 8 tam. Amma necə uşaqlar mənfi? Çünki müsbəti mənfiyə vuranda eləmişdim. Mənfi. Mənfi. 8 tam 246 etmiş olacaq. Keçirəm uşaqlar. B bəndini izah elədim. Keçirəm D bəndinə. D bəndinə deyək ki, 0 tam 78 vur. Mənfi 2 tam onda 5. Burada vurmadı. Uşaqlar, yenə müsbəti mənfiyə vuranda nə olacaq? Mənfi olacaq. Yenə alt-alta vururam. 78-i vururam. 2 tam onda 5-ə. Vergülə fikir vermədən vururam. 0, 4 yatı 35, 4 yatı 39, 3 yatı 0, 3 yatı 3, 16, 1 yatı 14, 1 yatı 15, 1 yatı 0, 1 yatı 1.
0, 15, 1 ya da 8, 1 ya da 9. Burada da 2'li virgülü sayıram. 1, 2, 3 virgülden sonra baxın. 1, 2, 3 ədədim varsa gedirəm. Bura sayıram. 1, 2, 3 virgülden sonra 3 ədəd qalmalıdır. Onda virgülden sonra 0 mənası olmadığına 2,95 etmiş olacaq. Mənfi 2,95. Uşaqlar, indi izah edirəm F bəndini. Mənfi 0,016 vur 25. Bərabər 0,1000-də 16 vur 0,125. 0,25. O da bərabərdir. Mənfini müsbətə vuranda edəcək mənfi. Uşaqlar, bunları 6,6 vurub yenə göstərin. Sizə ki, bilməyənə qaranlıq qalmasın. Baxın, 2,5-ə. 6,6 vuranda görürsünüz. Vergül, vergülün altına düşməsə də olar. Fikir vermirik. Vergülün, vergülün altına düşüb düşməməsə. Əsas fikir verdiyimiz şey, uşaqlar, burada axırda vergül sahib qoymaqdır. Amma toplamada çıxmada mütləq vergül, vergülün altına düşməlidir. 5-ə 6-ya vuracağım. 0,3 yadda 5, 3 yadda 8, 0, 0, 12, 1 yadda 2, 1 yadda 3, 0. 0, 0, 1 ya da 4, 0. İndi baxıram, virgüldən sonra ədədləri sayıram. 12, 1 ya da 2, 1 ya da 3, 0. Bunda buna burada 0, bir dənə 0 var. Burada, burada gəlir 0. 1, 2, 3, 4. Baxın, bir virgüldən sonra burada bir ədəd var. Virgüldən sonra burada 3 ədəd var. 3 dənə, bir dənə də bir dənə. Elə neçə dənə? 4 dənə. İndi sayıram. 1, 2, 3, 4. Vergüldən sonra 4 dənə ədəd qalmalıdır. Və vergüldən sonra sıfırların sayı, sıfırların mənası olduğundan qalır 0,4. Necə 0,4? Mənfi. Çünki mənfini müsbətə vuranda mənfi 0,4 etmiş olacaqdır. Keçən uşaqlar növbətini salıqı izah etməyə. F-i izah etdim. İndi C-ni izah edəcəm. 5,53,4 böl mənfi 15-ə. Uşaqlar, böləndə necə edirik? Mənfini müsbətə böləndə yenə mənfidir. Baxın, uşaqlar, mənfini müsbətə ya da müsbəti mənfiyə böləndə vuranda əks işarəlidirsə, vurması ilə bölməsi bizə mənfi verəcək. Yəni, müsbətin mənfiyə gücü çatmadığından bizə mənfini vermiş olacaqdır. Burada da uşaqlar, baxırsınız, yenə 6-6-da bölə. 53,4 bölürəm 15-ə. Uşaqlar, böləndə 53-ü 15-ə böləndə əvvəldə tamı bölürsünüz. 53-ün 15 olacaq, 3 dəfə eləyəcək 45. Burada 13-dən 5 çıxana qalacaq 8. Baxın uşaqlar, 8 15-ə bölünmür. Sizə daha demək tamınız bölünüb. Tamı bölüb qurtarmışsınızsa virgülü ayırın. Virgülü ayırandan sonra 4-ü gətirin bura. 84-ün içində 15 edəcək. 84-ün içində 15 yaza bilərik. 6 dəfə yazsaq 90-ı çox edəcək. 5 dəfə yazsaq 5 dəfə 5-in 25-75. Burada qalacaq. 14-dən 5 çıxanda qalacaq 9. 90. Bura vergül qoymuşam. Axı, uşaqlar, onu da bura 0 yaza bilərəm. 90-ın içində 15 edəcək 6 dəfə. Bu da edəcək 90. 3,56. Yəni, uşaqlar, gedirəm E bəndini izah etməyə. Mənfi 16,94 böl 2,8. O da bərabərdir. Mənfini müsbətə böləndə uşaqlar neçə eləyəcək? Eləyəcək mənfi. Burada da bölürəm. 16,94 böl 2,8. Uşaqlar, neçə və demişəm, bütün videolarımda hər dəfə deyirəm, dərsin izahında vermişdim, onluq kəsrə bölmədə. Onluq kəsrə bölmə yoxdur. Ona görə nə etməliyik? Buradakı vergül sağa sürüşdürüb 28 eləməlidir. Biz buna elədiyimiz əməliyyatı bunun üstündə də etməliyik. Bu, əgər burayı sürüşdürüb 28 edirəmsə, bir vahid sürüşdürmüşəm, sonra bir vahid naha tərfi sürüşdürəmsə, bunu da o tərfi sürüşdürməliyəm. Eləcə 190. Yəni olacaq, baxın, 169,4 böl 28 etmiş olacaq. 169-un içində 28 edər. Neçə dəfə götürək? 7 dəfə götürsəm. 5-6 dəfə götürsəm. 5 dəfə 6 dəfə götürsəm 48, 4 yadda 12, 4 də yadda 16, 1. Aha, 1. Demək, 6 tam edir. Çünki, baxın, 169-un isə 168 aldıq. Demək, bizə 6 tamdır. Vergülü qoyuram. 1-in yanına 4 gətirirəm. 14. 14-ün isə 28 yoxdur. Baxın, bu bizim aldığımız 1, buradakı 1-dir. Bu 1-dən sonra yuxarıdan aşağı 1 ədəd gətirdim, bölünmədi. Bir dənə də özümdən 0 yazıram. Bura vergülü qoymuşam deyə özümdən 0 yazma ehtiyarım var. Onda mən öz neçədən ədəd gətirmiş oldum? 2 dənə. Əgər bura 2 dənə ədəd gətirirəmsə, 100% cavabı bir dənə 0 yazmağa məcburam. Əgər 3 dənə ədəd gətirsəm, onda cavabı 2 dənə 0 yazacaqdım. Bunu unutmayın, uşaqlar. 142-nin içində 25, 5 dəfə olar yəqin. 100, o da 140, bəli, 140. Eləyəcək 6,5, mənfi 6,5. Əbəndini də uşaqlar izah etdim. İndi G bəndini izah edək. 75
böl 1,25-ə. O da bərabərdir 75-i böləcəm 1,25 isə demişdim uşaq burada onluq hissə olanı bölmək olmaz. Bu vergülü 2 dəfə sağa gətirdiksə burada vergül yoxdursa bunu neçə dəfə sağa gətirmişsə o qədər 0 yazın. Vergül olanda gətirir sağa, vergül olmayanda isə 0 yazın. Yəni 7500-ü 125-ə böləcəm. 750-nin içində 125 yazaq 5 dəfə. 5 dəfə yazmayaq. 7500-ü bölə 125-ə. 6 dəfə yazaq. 6 0 3 yatdı. 12 3 yatdı. 15 1 yatdı. 6 4 yatdı. 7 6 0. İndi burada qaldan bu 750-ni bölmüşdüm. Axı burada bir sıfırım qalıb. Qalan sıfırı gətirib cavabın yanına yazarsınız. Edir 60. İndi uşaqlar keçirəm nömrə 3-ü izah etməyə. Misal nömrə 3. Misal nömrə 3-dün birincisində uşaqlar ən A bəndində 6 tam 3-də 1 çıx 9. O da bərabərdir. Uşaqlar burada baxırsınız. Böyükdən kiçik çıxıb böyük işarəsini yazırıq. Böyüyümüzün dəqiq uşaqlar burada 9 tamdır. Bu 6 tamdır. Demək böyüyümüz nədir? 9 tamdır. Yəni 9 tamdan çıxıram 6 tam 3-də 1-i və 9 tamın axırda işarəsini yazacağam. 9 tamın 6-da 1, 6 tam 3-də 1 çıxması mən əvvəlcə özümə kəsr hissəsi düzəltməliyəm buna görə. Bunun kəsr hissəsi yoxdur axı bunun kəsr hissəsini çıxıram. Ona görə bunu bir vahid götürürəm bunun təpəsindən. Bunu edirəm 8 tam. Bunu 8 tam elədim. Bu 1 tamı 3-də 3 kimi düzəldirəm. 3-də 3 mənə nə verir? 3-ü 3-ə böləndə bu kəsrəti bölməməlidir. 3-ü 3-ə böləndə qalır 1. 1-i də bu 8 üstə gəlsəm yenə bu 9-u almış olacağam. Gözü uşaqlar heç bir dəyişiklik etmiş olmuram. Bundan bunu çıxanda baxın indi kəsirsədən kəsirsən rahatına çıxa biləcəm. 8 tam 6 tam çıxanda qalır 2 tam 3 tam 3-dən də 2 çıxanda qalacaq 3-dən də 1 çıxanda qalacaq 2. 2 tam 3-də 2 qalmış olacaq və necə 2 tam 3-də 2 mənfi uşaqlar niyə görə? Çünki böyüyün işarəsi mənfi idi. Mənfi tam 13. İndi uşaqlar B bəndini izah edəm. Mənfi 12 tam 7-də 5 üstə gəl. 5 tam 5-də 3. Uşaqlar nə edirik? Böyükdən kiçiyə çıxıb böyüyün işarəsini yazırıq. Uşaqlar bu D bəndidir. Aşağıdakını izah elədim. Bu D bəndidir. Demək, böyükdən kiçiyə çıxıram. Burada baxalım, böyük 12 tamdır, bu 5 tamdır. Demək, böyük 12 tamdırsa, 12 tam 7-də 5-dən çıxmalıyam uşaqlar. 5 tam 5-də 3-ü, amma axırda böyüyün işarəsini yazacağım. O da bərabərdir. Eləyəcək 7 tam, 7 ilə 5 ortaq məhrəd 35. 35-i 7-yə bölüb 5-ə vuranda eləyəcək 25. 25 çıx 21, o da bərabərdir. 7 tam 35-də 4. Aldığı nədədir? Məxrəcə böl sürətə vurursan. Məxrəcə bölün sürətə vurursan. Uşaqlar burada da demək necə alınacaq? Bu da mənfi alınacaq. Çünki böyün işarəsi nə idi? Mənfi idi. Uşaqlar böyükdən kiçik çıxıb böyün işarəsini yazırsınız. Axırda cavaba. İndi izah edirəm G bəndini. G bəndini 5 tam 3-də 1 çıx 7 tam 10-dur. 0 və dövrdə 3 uşaqlar bunu necə eləyəcəksiniz? 5 tam 3-də 1 çıxsın 7 tam 90-da 0, 3 çıx 0. Biz 0-dan 3-ü birləşdiririk. 0-ı 3-də verir mənə. Elə 3-ün özünü verir. 0-da çıxanda edəcək 3. Bərabərdir. Uşaqlar baxın, burada biri müsbətli, biri mənfidir. Yenə böyükdən kiçik çıxıb böyük işarəsini yazan. Böyük görəm 7 tamdır. Yəni uşaqlar 7 tam 90-da 3-dən çıxıram. 5 tam 3-də 1-i bərabərdir. Axırda böyük işarəsini, yəni mənfini yazacaq. 2 tam 90-da uşaqlar eləyəcək 2 tam 2 tam 90-da böyükdən kiçik çıxıb böyük işarəsini yazacağım. 90-ı 90-a böləndə 3 çıxılsa, 90-ı 3-ə böləndə 30, 31-ə böləndə 30 deyəcəksiniz. Bundan bunu necə çıxım? Çıxmasın, neyiniz uşaqlar? Çıxa bilməyəndə onda biz bunu bir vahid azaltırıq. 90 olduğu kimi yazırıq. Biz bir vahid azaltdıq. Baxın, 3-dən 30 çıxa bilməyəndə 90-ı köməyə çağırsa. 90-ı köməyə çağırmaq üçün 90 köməyə gəlir. Amma əvvəlcə bunu bir vahid azaldı. Bir vahid azaltsa, onu 90 köməyə gəlir. Edir 93, 93-dən də 30-da çıxanda qalır 30. 63 bağışlayın. 63. 63 sən 90 ixtisar getsə neçə qədər? 9-a qədər. Burada qalar 10, burada qalar 7. 1 tam 10-da 7 qalmış olacaq. Amma necə 1 tam 10-da 7? Mənfi. Çünki böyüyün işarəsi mənfidir. İndi uşaqlar izah edəcəm B bəndini. B bəndində 8-də 3 bölünsün. Mənfi 32-də 6 bərabərdir.
Neyiniz uşaqlar 8-də 3-ü vurursunuz. Mənfi uşaqlar, baxın, belə olduqda bu mənfini qarşıya ata bilərsiniz. Atın qarşıya mənfini. Çünki burada həm böl, həm vur, həm mötərizə açmaq çətindir. Elə olanda ata, vurmada bölmədə qarşıya ata bilərsiniz. Vururam 6-da 32. Uşaqlar, bir də biz bölmədə xisar eləyə bilmirdi. Ya, vurmaya geçməkdən tərsinə çevirməliyəm. 8-dən 32-yə xisar eləsəm, burada qalacaq 4. 6-yə 3 xisar eləsəm, burada qalacaq 2. 4-də 2-yə bölsəm, eləcək mənfi 2. Burada qalsa mənfi olduğuna görə mənfi yazmış oluram. İndi uşaqlar izah edirəm D bəndinə. B bəndini izah edirəm. İndi eləyirəm E bəndini. 12-də 7 vur, mənfi 36-yı. O da bərabərdir uşaqlar. Neyirəm? Biri müsbət, biri mənfisə, demək cavabım mənfi alınacaq. 12-də 7-ni vururam 36-yı. Çünki mənfini verdim qarşıya. 12-nin 36-dan xisar edəndə qalacaq 3. 3-ü 7-yə vuranda mənfi 21 etmiş olacaq uşaqlar. İndi uşaqları keçirəm H bəndinə. Mənfi 6 tam 9-da 2-ni bölürəm 18. O da bəbədir. Mənfi uşaqlar vurmada bölmədə düzgün olmayan kəsə keçmək məcburuq. 9-da 54-ü 6-ya vuranda edəcək uşaqlar. 96-ya vuranda 54. 54-ün üzərində 2-yəndə 56. Vuracam 18-də 1-ə. Uşaqlar çünki vurmada nə olmalıdır? İkinci tərsinə keçməlidir. Siz bilirsiniz ki, bunun məxrəcindən 1 varsa, 1 surəti 18 məxrəcindən keçmiş olacaq. Uşaqlar bunları ixtisar aparanda 18-də 1-dir, bəli. Bunları indi gəlir, nəyə ixtisar apara bilərik? Əvvəl 6 ilə 18-də uşaqlar ixtisar apararıq 2-yə. Burada qalar 9, burada qalar 28. O da bərabərdir. Mənfi işarəni yazaram qabağa. 9-9-da vuranda 81, burada qalacaq 28. Mənfi 81-də 28 alınmış olacaqdır H bəndində. Bunu keçək C bəndinə. C bəndi uşaqlar qalacaq 14-də 9 vur. Mənfi 4 tam dövrdə 2. Bu necə eləyəcəksiniz? Uşaqlar yazacaqsınız ki, 14-də 9 vur. Mənfini atın qabağa demişdim sizə. 4 tam 9-da 2 olacaq. Dövrdə 2 nə demək? 9-da 2. O da bəbədir. Mənfi 14-də 9-u vuraraq. 9-da 9-u 4-də vuraraq. Necə? 36. 36-dən 2 gələrəm. Eləyəcək 38. Bunları da ixtisar aparanda uşaqlar 9-da 9-da ixtisar gələrəm. 14-də 38-i 2-yə aparsam 7. Burada qalacaq 19 mənfi. 19 böl 7-yə. 19-u 7-yə böləndə mənfi 2 tam 7-də 5. 2 dəfə 7, 14-də 5 gələndə 19 etmiş olacaqdır. Əbəlini izah edəm uşaqlar. Mənfi 64 bölünsün. Mənfi 9-da 16 bərabərdir. Mənfini mənfiyə böləndə edəcək uşaqlar müsbət. 64-ü vuracam 16-da 9-da. Niyə görə uşaqlar? Çünki bölmədir vurmaya. İxtisar etməsin vurmaya keçməliyəm. Yəni, vurmada da tərsinə çevrilmiş olacaqdır. 64-lə 16-yı ixtisar edəndə 16-ya bölünəcək. 64-lə 16-ya böləndə burada qalacaq 4. 4, 9-a vuranda 36. Müsbət 36 edəcək. K bəndini izah edəcək uşaqlar. Mənfi 3 tam 2-də 1 vur, mənfi 1 tam 7-də 3 bərabərdir. Mənfini mənfiyə vuranda müsbət 2-də 2-ni 3-ə vuranda 6 üstünə 1 gələndə 7 vur olsun. 7-ni 1-ə vuranda 7 üstünə 3 gələndə edəcək 10. O da bərabərdir. Bununla bu ixtisar qədər, bununla bu ixtisar qədər qalacaq 5. Cavabımız edəcək müsbət 5. Uşaqlar, bu videolarda belə təsir izah edirəm. Çünki uşaqlar, sizə mən çalışma 1-i izah etmişdim. Şərhlərdə gördüm. Siz 1, 2, 3, 4, 5-in hamısını istəyirdiniz izahını. Ona görə mən də indi sizə izah etməyə çalışıram. O da bərabərdir. 0 tam 10-da 9, 0 tam 10-da 1-ə vuranda. Uşaqlar, mən 0 tam 10-da 1, 0 tam 100-də 1 vurma qaydalarını digər mövzularda izah etmişəm. Onluq kəsilən vurulma bölmə qaydalarını izah etmişəm. Əgər uşaqlar orada çətinliyiniz varsa, adi kəsillərdə, hesablamalarda mən mövzu izahını vermişəm. Mütləq qayıdın onların həllərinə. Baxın, sonra gəlin bunları hesablamağa çalışın. 10-a 100-ə 1000-ə vuranda vergül sağa gəlirdi. Amma 0 tam 10-a 1, 0 tam 100-də 1 olan düşər, uşaq sola gedir. Yəni, vergül buradadır, düzdür. İndi gələcək bura, düşəcək burada. Burada 0 tam olacaq. O da 0 tam 1000-də 0 tam 100-də 9. Amma necə? Mənfi. Çünki biri mənfidir, biri müsbət. Əks işarəli olduqda mənfi çıxır. F-i yazıram. 38 bölünsün. Mənfi 0-dan 0, 19. O da bərabər. Uşaqlar, siz bunu belə çubuqlu da bölüb göstərə bilərəm. 38-i bölürəm. 0-dan 0, 19. Demişdim ki, burada nə olmaz? Onluq
olmaz. Onluğu itirməsin. 1, 2, 3, vergül bura 3 dənə gəlməli ki, bu 19 tam etsin. Vergül 3 dənə gələndə, əgər burada vergül yoxdursa aparım, onda 0 qoyuram 3 dənə. Yəni 3838.19-a böləndə qalacaq 2000. Necə ki, inşallah müsbət mənfi, onda olacaq mənfi. Biri mənfi, biri müsbətdirsə, müsbətin gücü çatmır. Ona görə mənfi çıxır. Mənfi 2070 olacaqdır F bəndində. Emi izah edəcəm. İnşallah mənfi 45.5 bu 0.1005. O da bərabərdir. Mənfini müsbətə böləndə yenə mənfi. 45.5-i bölək inşallah 0.1005-ə. Bunu böləndə vergül 1, 2, 3 dənə nə olacaq uşaqlar? Vergül 1, 2, 3 dənə sağa gedəcək. Bu 3 dənə sağa gedəndə vergül 1, 2, 3 dənə də sağa getməlidir bu birisi də. Bu sağa gedəndə 1 dənə gedə bildi. 2 dənə yer boş qaldı. Boş qalan yeri həmişə 0 yazın. Eləyəcək uşaqlar. 45.500-ün, yəni buradakı sıfırların mənası yoxdur. 45.500-ü 5-ə böləcəksiniz. Yəni 45.500-ü böləcəksiniz 5-ə. 45.500-ü 5-ə böləndə isə 9.100. 9.100 mənfi 9.100 etmiş olacaqdır. Uşaqlar, bu indi videonu burada saxlayıram. 4-5-də bundan sonraki videonun davamında çəkəcəm. Əgər uşaqlar videoları bəyənirsinizsə, kanalıma abunə deyilsinizsə, abunə olub mənə dəstək olmağı unutmayın. Hələlik uşaqlar 4-5-də indi bu videonun ardınca çəkirəm.